Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakı Dövlət Universitetinin əməkdaşı vəfat edib. Big Az Ölkə Azı istinadən xəbər verir ki, təhsil ocağının dosenti Sevda Zeynalova dünyasını dəyişib. Allah rəhmət eləsin. COVID-19 diagnozu ilə xəstəxanaya yerləşdirilən xalq artisti Ramiz Əzizbəylinin vəziyyəti ağır olaraq qalır. Axşam Az Qafqaz İnfo-ya istinadən xəbər verir ki, bu haqda aktyorun qızı Xədicə Əzizbəyli məlumat verib. O bildirib ki, atasının səhhətində zaman-zaman cüzi irəliləyiş olsa da yenidən pisləşir. Vəziyyəti ağırdır. Həkimlər deyir ki, cüzi irəliləyiş olur, lakin qısa müddət sonra pisləşir, ağırlaşır. Bu səbəbdən yekun olaraq yaxşılaşıb deyə bilmirik. Hələ də reanimasiyadadır.